mənim əziz və kitabsevər dostlarım. Necəsiniz? Ümid edirəm ki, yaxşısınız. Mən Ucar rayon Qazqumla kənd 2 nömrəli tam orta məktəbin 6B sinif şagirdi İbrahimli Aylin. Dostlar, bilirsiniz ki, mən keçən il kitablarla inkişaf edə layihəsinə qatılmışdım. Və buradan çoxlu kitablar oxuyaraq sizlərlə şərh videolarımı bölüşürdüm. Dostlar, bu layihəni mən çox sevərək bu il mart ayından yenidən qatıldım. Ancaq bunun bir səbəbi var. Sorsanız ki, bunun səbəbi nədir? Nəyə görə bu layihəni sevdin? Hansı faydalar sənə toxundu? Bu zaman mən belə bir cavabı verərdim ki, bu kitabları oxuduqca mənim dünya görüşüm artdı, nitqim yaxşılaşdı və ən əsas da dərslərimdə çoxlu uğurlar qazanmağa kömək oldum. Dostlar, buna görə də mart ayından yenidən qatıldım və bu 4 ay ərzində hər birinin videosunu çəkə bilməsəm də, sizlərlə bölüşə bilməsəm də 70 kitab oxumuşam. Bu kitablardan ən çox sevdiklərim də var, mənim zövqümə uymayanlar da var, ancaq ən çox sevdiklərim arasında demək olar ki, birinci sırada gedən kitabımın adı Macera Axtaranların Klubu kitabdır. Dostlar, yəqin ki, mənim şərh videolarımdan siz anlamışsınız ki, mən maceralı kitabları daha çox sevirəm. Ona görə də bu kitab mənim hobbim oldu. Və bu kitabı oxuduqda, dostlar, birazdan danışacağım 6 dost mənə çox inandırıcı gəldi ki, yəni insan dostu olarsa onun edə bilməyəcək heç bir şey olmur. Atalarımız da düz deyibdir ki, güc birlikdədir. Dostlar, burada 6 uşaq olur. Onlar fikirlərini bir yerə toplayıb, polisin də tapa bilməyəcəyi, dedektivlərin də tapa bilməyəcəyi gizliliklər tapırdı. Onların klubunun adı Macera Axtaranlar Klubu idi və onların başçısı da var idi. Onun adı Pişemek adlı bir oğlan olur. O çox ağıllı olur. Dostlar, mən bu kitabı oxudum və nəticəmi də sizlərlə bölüşdüm. Siz də mənə kitablarınızı oxuyub, nəticələrinizi mənə deməyi unutmayın.